Değerli tamaşaçılar, bugün Astara'nın nağılvari, gözəl bir kənd olan Sım kəndində qonaq olduq. Ruslan bəy və Aliya xanımın qonağıydıq. Bir-birindən ləzzətli, gözəl təamlar hazırladıq. Adam yedikcə yemək istəyir. Mükəmməldir bu kənd, Sım kəndi əladır. İnanın ki, buranın havası, təbiəti. İnsanlar o qədər qonaqpərvərdir. Mən bir kəlmə ilə Ruslan bəyə zəng elədim, dedim ki, siz də gəlib çəkiliş eləmək istəyirəm. Bir kəlmə dedik ki, qonağımsınız. Buyurun, gəlin. Elə bu qonaqpərvərliyi, bu ürəyiniz var. Allah həmişə ürəyinizə görə versin. Çox gözəlidir. Siz də yaxın gəlin. Sizə də bugün əziyyət verdik. Demək olar ki, siz işlədiniz. Biz çəkdik, siz işlədiniz. Halal eləyin, çox sağ olun hər şeyə görə. Bugün 5 cür təam bişirildi, hazırlandı. Bir-bir deyək, bal halvası. Bal halvası. Qara pulu. Yəni, qasiyo pulu. Bu da kartopla qarışıqdır, qarışıq. Adı, nə idi adı, Ruslan deyə, mən unutum adın. Necə idi adı? Adı, dəçin. Dəçin, yəni ki, yığma. Yığma. Hə, yəni yığma. Yığma, daha sonra... Bu da isə ət kökü. Ət kökü. Belə ki, haşqoğuş da deyirik, amma... Məksə də ondan. Ət kökü. Adını deyə bilmirəm. Hə, bəli, bəli. Daha sonra... O da zeyrən çörəyi, iki dolu çörək. Həm yağla, gördüyünüz gibi. Həm yağla, zeyrən. Həm yağla, həm də yağ, həm də ki, ləpəyinlə. Hamısının dadına baxmışıq. Hamısı bir-birindən ləzzətlidir. Yəni, hərəsinin özünə uyğun, özünə xas dadı var. Amma ən tən xoşladım, onu deyəcəm. Çox ləzzətlidir. Çox, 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 çox. Digər yeməklərimiz də təbii ki, ləzzətlidir.